keçirilən lokal xarakterli antiterror tədbirlər zamanı Ermənistan Silahlı Qüvvələri Birləşmələrinin 60-dan çox döyüş mövqeyi silahlı qüvvələrimizin nəzarətinə keçib. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Anar Eyvazov keçirilən növbəti briefingdə deyib. Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinə məxsus 20-ədək hərbi təyinatlı avtomobil, 40-dan çox artilleriya qurğusu, 30-ədək mina atan, 2 ədəd zenit raket qurğusu, 2 ədəd Martita radioelektron mübarizə stansiyası və digər hərbi təyinatlı vasitələr zərərsizləşdirilib, deyə Anar Eyvazov qeyd edib. Bəzi Ermənistan sosial media resurslarında güya bölmələrimiz tərəfindən mülki obyektlərin atəşə tutulması barədə yayılan məlumatlar təxribat və dezinformasiya xarakteri daşıyır. Burada məqsəd ordumuzun imicinə xələl gətirmək və beynəlxalq ictimaiyyətdə lokal antiterror tədbirləri haqqında yanlış fikir formalaşdırmaqdır. Müdafiə Nazirliyinin rəsmi internet saytı və sosial media hesablarında yaydığımız videolardan da aydın görünür ki, bölmələrimiz tərəfindən yalnız legitim hərbi hədəflərə zərbələr endirilir, deyə Anar Eyvazov əlavə edib.